Bakıda mebel sexində baş verən yanğında 6 nəfər həyatını itirib, 24 nəfər xəsarət alıb. Ümumi sahəsi 13 min kvadrat metr olan istehsalat sexinin 2750 kvadrat metri dağıntılara məruz qalıb. Dövlət Yanğından Mühafizə Xidməti tərəfindən sexdəki yanğın tam söndürülüb, ərazidə axtarış xilas etmə tədbirləri sona çatıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Saat 11:54 dəqiqədə 101 xidmətinə Kunanbayev küçəsi Binəqədi rayonu ərazisində yanğın baş verməsi haqqında məlumat daxil olmuşdur. Hadisə yerinə ərazi üzrə yanğından mühafizə bölmələri cəlb olunmuş. 6 dəqiqə sonra ilk yanğın bölmələri hadisə yerinə çatmışdır. Hadisə yerinə çatan ilkin yanğın söndürmə rəhbəri deməli, yanğın yerindən artıq partlayış olub və yanğının böyük sahəyə yayılması haqqında məlumat vermiş və çağırış 2 elan etmişdir. Axtarışlar zamanı dağıntılar altından 3 nəfər insanın cəsədi çıxarılıb və 3 nəfər insan isə tam deməli, zərər çəkməmiş formada xilas ediliblər. Faktla əlaqədar Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 225.3 və 314.3-cü maddələri ilə cinayət işi başlanmışdır. Azərbaycan Respublikası Baş Prokurorluğunun, həmçinin Fövqəladə Hallar Nazirliyinin peşəkar müstəndiqlərindən ibarət istintaq qrupu yaradılmışdır. Hadisənin baş vermə səbəbləri, dəymiş ziyanın miqdarı, həmçinin digər əhəmiyyətli halların müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin olunmuşdur. Hal-hazırda cinayət işi üzrə iqtidai istintaq və əməliyyat tədbirləri davam etdirilir.